Namizədlərin hansısa yolla bir-birinə qarşı kampaniya aparması qanunvericiliyə ziddir. Bütün namizədlər üçün bərabər şərait yaradılıb və öz qələbələrini başqa namizədlərin məğlubiyyətləri üzərində quran bəzi namizədləri ədalətli olmağa çağırıram. Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında komissiya sədri Məzar Pənahov belə deyib. İclasda Mərkəz Seçki Komissiyasına daxil olmuş müraciətlərə də baxılıb. Daha sonra komissiya sədri bildirib ki, Milli Məclisə növbədən kənar seçkilərlə əlaqədar indiyə qədər 842 beynəlxalq müşahidəçi qeydiyyatdan keçib. Beynəlxalq müşahidəçilər 56 beynəlxalq təşkilat və 55 ölkəni təmsil edir. Bununla yanaşı 64048 yerli müşahidəçi də akkreditasiyadan keçib. Məşvərətçi səs hüquqlu komissiya üzvlərinin sayı artıq 5628 nəfər olub. Özü də bunlardan 5089 nəfəri demək siyasi partiyaların təmsilçiləri. Səlahiyyətli nümayəndələrin sayı 248 nəfərə çatıbdır. Bunlar da demək 12-si siyasi partiyalar, 14-ü təşəbbüs qrupları, 222 nəfəri isə namizədlərin səlahiyyətli nümayəndələridir ki, təyin edilibdir. Yəni geniş bir müşahidə aparmaq baxımından hesab edirəm ki, artıq təmsilçilik çox indiyə qədər olan bütün rəqəmləri ötübdür.